müharibənin başlamasından bir həftə ötür Ukrayna şəhərlərində yenə də silah səsləri eşidilməkdədir. Xarkovda raketlə universitet binası vurulub, yanğın davam edir. Bundan başqa Rusiyanın Xarkov şəhərinə desant qoşunu çıxardığı və hazırda Ukrayna döyüşçülərinin onlarla döyüşə girdiyi xəbər verilir. Uniyanın məlumatına görə bu barədə Ukrayna Təhlükəsizlik Xidməti məlumat yayıb. Paytaxt Kiyevdə növbəti dəfə həyəcan siqnalı verilib. Ukrayna Fövqəladə Hallar üzrə Dövlət Xidməti isə ölkənin şimalına endirilən raket zərbəsindən sonra xilas etmə əməliyyatını əks etdirən video paylaşıb. Verilən açıqlamada şəxsi evlərin vurulduğu, 2 nəfərin öldüyü, 16-sının yaralandığı bildirilir. Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Gerashenko özünün Telegram kanalında bildirib ki, Rusiyanın qanatlı raketinin yaxınlıqdakı hava bazasını hədəf aldığı güman edilir. Onun sözlərinə görə hava zərbəsinə paytaxt Kiyevdən 120 km qərbdə, Jitomirdə 95-ci Hava Desant Brigadasının bazası yaxınlığındakı yaşayış binaları tuş gəlib. TASS agentliyinin məlumatına görə isə Ukrayna Silahlı Qüvvələri qoşunları ötən sutka ərzində Donetsk ərazisini 41 dəfə atəşə tutub. Nəticədə 4 dinc sakin ölüb, 30-u yaralanıb. Lakin son hərbi itkilərlə bağlı tərəflərin heç biri hələlik yeni rəsmi açıqlama yaymayıb.